Polis əməkdaşları tərəfindən partlayıcı, tez alışan maddələrin, pirotexniki vasitələrin ölkə ərazisində toptan satışının qarşısının alınması istiqamətində əməliyyat keçirdi. Belə ki, külli miqdarda pirotexniki vasitələrin qaçaqmalçılıq yolu ilə Gürcüstandan ölkəyə gətirilərək, Gəncə şəhərində yerləşən gizli ambarda toptan satışının təşkil olunduğu barədə polis əməkdaşlarına əməliyyat məlumatı daxil olub. Həmin ünvanda həyata keçirilən tədbir nəticəsində pirotexniki vasitələrin toptan satışını təşkil edən 1985-ci il təvəllüdlü İlham Zakiroğlu saxlanılıb. Müəyyən olunub ki, adı çəkilən şəxs pirotexniki vasitələri qaçaqmalçılıq yolu ilə hissə-hissə ölkəyə keçirəndən sonra Gəncə şəhərinə gətirərək Respublikanın müxtəlif rayonlarına və Sədərək Ticarət Mərkəzində mağazalara toptan satışını təşkil edib. İlham Zakiroğluna məxsus ambara qanunvericiliklə nəzərdə tutulmuş qaydada baxış keçirilən zaman külli miqdarda yüksək səs effektləri ilə təchiz olunan müxtəlif növ pirotexniki vasitələr aşkar edilib. Fişəkləri qanunsuz yolla ölkəyə keçirtmişəm. Bayramla əlaqədar fikrin satış üçün olubdur. Gün bayramda bu malları satışın eləyim. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, saxlanılan şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Əməliyyat zamanı aşkar olunan pirotexniki vasitələrin Qarabazarda satış qiyməti 300 min manatdan artıqdır. Xatırladaq ki, tez alışan maddələr və pirotexniki vasitələrdən istifadə insanların sağlamlığı ilə yanaşı ətraf mühitə qarşı da ciddi təhlükədir. Bu vasitələr insanda ağır göz yaralanmalarına, qalıcı işitmə qüsurlarına və müxtəlif dərəcəli yanıqlara yol aça bilər.